Sen kime şimdi? Kim koruma aldı topları? Gül, hamının anası da, başlı da, namusu da, gayreti de bu torpağı. Bu torpağın kim kalacak? Berdi meydana kalacak. Mekanın cennet, cennet olsun o bu kabrin nurla, nurla dolsun o bu mekanın cennet, cennet olsun o bu kabrin nurla, nurla dolsun o bu bugün şehidim köçtü evimizden, itti gözümüzden, ama gitmir kalbimizden. Bugün yine vatan ağlayır, sen uyur şehidim, sen uyur mezarda. Mekanın cennet, cennet olsun o kabrin dolsun oğul. Mekanın cennet, cennet olsun oğul, kabrin nurla, nurla dolsun oğul. Ana ağlama, kara bağlama, oğlun şehit oldu. Yarım ağlama, yüreği dağlama, kabrin nurla doldu. Ana ağlama, kara bağlama, oğlun şehit oldu. Yarım ağlama, yüreği dağlama, kabrin nurla doldu. Yaxınlarda hansısa onun adına, yəni rayon səviyyəsində yüksək səviyyədə sinif açmış oldu. Biz orada Elmədinin əvvəllər son zəng, Əlifba bayramı, yəni kadrlar yerləşdirdik, çox kövrək anlar yaşadıq. Elmədinin anasını biz tez-tez ziyaret edirik, Arzu xanımı. Səbir diləyirik. Elmədin, yəni hamımızın xilaskarı oldu. Elmədin Azərbaycanın qəhrəmanıdır. Yəni, əgər Elmədin kimi bizim qəhrəmanlarımız olmasa, biz Allah bilir indi haradayız. Öz canlarını bizdən ötəri fəda elədi Elmədin. Allah rəhmət eləsin. Arzu xanıma səbir diləyirəm. Yəni biz ki Elmədin üçün belə yanırıqsa, yəni biz əlimizdən heç nə gəlmir nəsə eləyək. Arzu xanımın da əlindən nəsə gəlmir eləsin. Bizə təskinliyimiz olur ki, səbir diləyək. Amma Elmədin hamımızın Elmədinidir. Hər an, hər dəqiqə bizim qəlbimizdədir. Biz məktəbdə himni oxumamışdan əvvəl bütün şəhidlərimizin hamısının adını gözlərinin qabağındadır. Anırıq, ondan sonra himni oxuyuruq, giririk içəri. Görürsən, gözəl baxışdı, qəşəng, amma vətən uğrunda getdi. Torpaq uğrunda ölən varsa vətən. Ana ağlama, qara bağlama, oğlun şəhid oldu. Yarım ağlama, ürəyi dağlama, qəbrin. Sağ olun, Allah razı olsun, çox sağ olun. Olmayaydı, amma oldu. Allah erməniyə ləhnət eləsin. Çünki ermənilərin özləri bilmir ki, onların evlatları harada şəhid oldu. Bir quyuya bastırdı. Onların anaları yox, onların ataları yox, köksüz bir adamlardı. O bilirdi ki, bizi gözlü yaşlı qoyacaqdı. Analarımızı gözü yaşlı qoyacaqdı. Hamımızı gözü yaşlı qoyacaqdı. Yəni biz həməşə elə bir ki titriyirik. O belə uşaqları biz görürük. Hamısı da baxır, amma hamısı bir-birindən gözəl. Sesə bilmirsən.
görürsen, sosyal medyada bakırsan, hamısı güzel, hamısı geçek, hamısı kahraman, hamısı boylu puxunlu. Seçə bilmirsən, hamısı kahramandır. Azərbaycanımızın kahramanlarıdır. Var bizim uşaqlarımızın sözü, görürsünüz, belə oğlanlarımız olur bizim. Ağıllı, tərbiyəli, vətənini sevən, xalqını sevən, belə gözəl oğlanlarımız olur bizim. Elhərdin balamızın ruhu şad olsun. Qarşısında baş əyirəm. Allahdan ona rəhmət diləyirəm. Məkanı cənnət olsun. Qəbri nurla dolsun. Allah sizlərə də səbr versin. Bu tək sizin övladınız deyil. Bu bütün xalqın övladlarıdır. Bu bizim övladımızdır. Öz balamızdır. Allah səbr versin sizə. Elhərdin balama da rəhmət eləsin. Allah rəhmət. Vətənimizi bütövləşdirən, alnımızın ləkəsini silən, zəfərisini bizə yaşadan bütün şəhid qardaşlarımızın qarşısına baş əyirik. Həmçinin bizim məktəb məzunu Elmədin qardaşının da onun qarşısına baş əyirik. Bərdə şəhəri, Gülnövrətəm orta məktəbi 11-ci sinif məzunu kimi özürük sözləm demək istəyirəm. Bizə fəxr hissini yaşadan bütün şəhid qardaşlarımıza Allahdan rəhmət diləyirəm. Mən də çox şadam ki, Elmədin Hüseynzadə mənim təhsil aldığım məktəbin şəhid məzunudur. Onlar bizə torpağa, vətənə, bayrağa sevgini öyrətdilər. Nə qədər ki biz varıq, onlar hər zaman tariximizdə, qəlbimizdə yaşayacaq. İstəyər ki, Elmədin bu da şəhidlərin adına sevgi kiçik hədiyəmizdir. Qəbul edərsiniz. Kalendar. Sağ olun, çox sağ olun. Elmədin özü çəkdiyi rəsimlərdir. Bax, görürsünüz. Vətən müharibəsində işğal olunan torpaqlarımızı bu şəhidlərin hesabına qaytardı. Ancaq uşaqlar, onu da bilin ki, hələ ki bu bir dəryadan bir damladır. Azərbaycan çox böyük deyilmətdir. Azərbaycanın güneyi durur, Azərbaycanın qərbi durur, Göyçəmiz, Zəngəzurumuz, şimalımız, şərqimizdə belə bizim parçalanmış torpaqlarımız var. Bunlar sizin üzərinizə düşəcək. Bu vətənpərvər ruhda siz böyüyürsünüzsə, nə xoş bizim halımıza. Bu vətənpərvəriyə görə də, şəhidimizi də, qəhrəmanlarımızı da, alimlərimizi də, komandərlərimizi də, doğan analarımızdır. Onlara tərbiyə verən, vətənpərvəri hissində onları formalaşdıran da bizim müəllimlərimizdir. Mən xüsus olaraq müəllimlərimizə dərin təşəkkürümü bildirirəm. Çox sağ olun. Birinci Qarabağ müharibəsi təbii ki, bir təminatsız bir devr idi. Bütün təminat növlərindən. Ancaq İl sonu belə bir cümlə var, il sonu. Yeni il və dünya Azərbaycanların həmrəyliyi. Çox şükür ki, biz həmrəyliyimizə qovuşduq. Qarabağ müharibəsində nəinki vətən evlatları, qəriblikdə yaşayan bizim vətəndaşlarımız belə həmrəy oldu. Əlinə silah alıb döyüşməsə də, nəyinlənsə də mənəvi maddi dəstək oldu. Və bu gün onlara da xoş oldu ki, vətən qismən də olsa öz torpaqlarına qovuşdu. Təşəkkür edirəm hamınıza. Var olun. Gələn ayaqlarınız var olsun. Təşəkkür edirik. Çox sağ olun. Və sizin timsalınızda bütün Azərbaycan ordusuna. Biz onlara hər zaman borcluyuq. Yəni bizim borcumuzdur ki, daim onları ziyarət edirik. Heç kimiz əlimizdən gələn uşaqlarımıza vətənpərvərlik ruhunu aşılayaq. Düzdür. Allah xalqımızı qorusun. Amin. Allah ordumuzu qorusun. Allah şəhid analarına səbir versin. Onlar bizim başımızın tacıdır. Onlar bizim anamızdır. Əlimizdən gələn bir şey yoxdur ki, nəsə eləyək. Amma yəni, təskinlik budursa, həmişə o bizim qəlbimizdədir. Lap sizin yanınıza gəldik, gəlmədik. Elmədin bizim Elmədindir. Yəni, məktəbimizin məzunu. Yəni, ölüm haqdır, amma bunlar uca bir zirvəyə
Zirvənin yani uşaqları. O hər nəfə sana bir nəsib olan ölüm deyil. Sizlərə də uğurlar arzulayıram. Bax, uşaqlarımız o qədər fəxirlə, biz belə deyirlər ki, bizim sinif Elməddinin adını daşıyırıq. Bax, belə də gəzirlər ki, biz Elməddinin sinifində oxuyuruq. Bax, belə də deyirlər.